Dinam Aliyev Mirsalam, Rəşidov, Laçı rayonu Boğazlı kənd sakini. 2011-ci ilin sentyabrın 21-də qız qaçırma ilə tutulmuşam. Getmişəm Suroka. Oradan da 2017-nin noyabrın 1-də cənab prezidentimiz mənə əfv edibdir. Gəlmişəm. Cənab prezidentimizin də yəqin ki, hamı bilir ki, zadı var, belə bir qərar verir ki, məhkumluqdan çıxan dərhal işlə təmin olunsun. Ona görə ki, gedib cinayət eləməsin. Mən də gəlmişəm, getmişəm Laçın rayonunun icra başçısı Aqil Nəzərinin yanına. Deyib, bugün, bugün, sabah, sabah, neçə dəfələrlə getmişəm, mənə iş verməyibdir. Mənim də əlimdə peşə məktəbinin diplomu var. Yəni, demişəm ki, məni işlə təmin edə, mən türmədən çıxmışam. Məni alladıb bu ay, o ay. Sonra mahədə qorxu gəlir ki, sən məhkum olunmuşsan, səni tutdum axı heç nədir, nə bilim, biri-biri şeylə. Yəni, mən Ağır Nəzərlinin əlindən mənə iş vermədiyinə görə Ağır Nəzərlinin əlindən aclıq aksiyası eləyəcəm. Aclıq aksiyası keçirəcəm. İndi də ağzımı da tikəcəm, yəni sırf Aqil Nəzəriyə görə. Mən vətənimi, dövlətimi sevirəm. Mənim, yəni sırf Aqil Nəzəri məni alladır, mənə hədə qorxu gəlir. Yəni Aqil Nəzəri məni işlə təmin olunduğum günə qədər olunmayacam, ölüncən ağzımı söhməyəcəm. Tikəcəm ağzımı, mənə bax, aclıq aksiyası, yəni sırf Aqil Nəzəriyə görə. Yəni, mən yenə deyirəm, dövlətimi, vətənimi sevirəm. Hansı günü müharibə oldu, öndə gedəsi insanam. Yəni, mən Ağır Nəzərliyə görədə. Ağır Nəzərli, mənə hədə qorxu gəlir. Sən tutulmuşsan, sən tutulmaq yenə kibir-kidir. Ondan sonra, nəyəm, qobut adamla rəftar edir, danışıqlıqlərin bilmir. Yəni, yenə deyirəm, mənim ağzımı tikəcəm Ağır Nəzərliyə görə. Mənə iş vermədiyinə görə, iş verməsə də, ölüncən də söhməyəcəm ağzımı. İndi qalanda yenə arda olacaq çəkilişin, baxacaqsınız.